İlyas Efendiyev, Gözlənilməyən Sevgi. Darülfünunda dərslərin başlanğıcının dördüncü günü idi. Foyedə gənc bir oğlanla yaşlı bir qadın dayanmışdı. Hamı maraqla onlara baxırdı. Uca boyu, enli kürəyi olan bu qadın, qara yun parçadan uzun tuman, ətəkli arxalıq geyinmişdi. Qara sürməli gözləri sükutla baxır, Güneşten yanmış üzü soyuq bir qayğı ifadə edirdi. O kimsəyə baxmadan nə haqqında isə düşünür və çubuq çəkirdi. Yanındakı ucaboylu oğlan olduqca şux geyinmişdi. Lakin son dərəcə çirkin idi. Üzü çopur, burnunun ortası yəhər kimi yastı idi. Dodaqları qaba surətdə irəliyə doğru uzanmışdı. Cod və bozuntul kimi görünən saçları alnında bir bucaq təşkil edir və az qala burnuna qədər uzanırdı. Xidmətçilərdən biri onlara yaxınlaşaraq, direktor gəldi, dedi. İmtihanlar qurtarıb, yerimiz dolub xala, deyə direktor qadına baxdı. Bir təhər elə ağrınalım, rayonumuz çox uzaqdır, ona görə gecikmişik, deyə qadın quru, bir az da amiranə səslə cavab verdi. Qadının üzü tutuldu. Enli, uzun, qara qaşları çatıldı. Çubuğunu dərindən sümürərək fikrə getdi. Pəncərənin qabağında dayanmış oğlan soyuq baxışlarla çölə baxırdı. O, hamıda təəccüb oyadan bir məharətlə imtihan verib riyaziyyat fakültəsinə daxil oldu. Özünü olduqca sakit və ciddi aparmasına baxmayaraq, az zaman içərisində fövqəladə istedadı ilə hamımızı heyran etdi. Ən güclü riyaziyyatçı, ən yaxşı radist idi. 40 nəfər yaxşı şahmatçı ilə eyni zamanda oynayar və həmişə də qalib gələrdi. Bütün müəllimlərimiz ondakı səlis, axıcı natiqlik məharətinə qibdə edərdilər. Onun məharəti bunlarla bitmirdi. O, ən gözəl snayperlərdən hesab oluna bilərdi. Həmişə birinci mükafatı o qazanardı. O, az zaman içərisində bizim aramızda təsəvvürə gəlməz bir hörmət qazandı. O, hamıdan gözəl geyinir, başını dik və məğrur tutaraq gəzir, həmişə teatrda birinci sırada otururdu. Pul xərcləməyə onda düşkünlük hesab olunacaq dərəcədə şiddətli bir arzu vardı. Onunla aşxanaya, teatra və qeyri yerlərə gedən adam əlini cibinə salıb pul xərcləmək istədikdə o dilxor olar və mənim hesabımdır sözünü o qədər şən və həvəslə söylərdi ki, adam onun diləyini pozmaq istəməzdi. İnsan ən sıxıntılı vaxtında belə onun yanında özünü sərbəst və şən hiss edirdi. Ondakı bu tükənməz fərəh bir çoxlarını təəccübləndirirdi. Sanki öz taleyinin hökmünə tabi olaraq o güzgüyə baxıb heç bir zaman gülməməliymiş. Darülfununda yuxarı sinif tələbələrindən tutmuş professorlara, hərbi müəllimlərə qədər hamı ona etimad bəsləyir və hörmət edirdi. Lakin ona yalnız bir adamın münasibəti qəribə idi. Bu, bizim sinifdə oxuyan Gülarə adlı bir qız idi. Həsən nə qədər çirkin idisə, Gülarə o qədər gözəl idi. İri qara gözləri tükənməz bir cəsarətlə yanırdı. Qəşəng, cizgili, nazik dodaqları vardı. Üzündən gülüş əksik olmazdı. Özünü şax tutaraq kimsəyə məhəl qoymadan getdiyi zaman bütün tələbələr arxasınca baxardılar. Hər işdə birinci olmaq üçün bu qızda qarşısı alınmaz bir həvəs var idi. Bilmədiyi bir şeyi başqası izah etdikdə və ya verilmiş bir məsələni sinifdə hamıdan qabaq Həsən həll edib verdikdə, qız utanar, qızarar, bəzən də özünü saxlaya bilməyərək uşaq kimi ağlamaq dərəcəsinə gələrdi. O, heç bir vəclə Həsənin iti fikirli və qabaqcıl olmasına dözə bilmirdi. Etiraf edim ki, bizim içərimizdə bu qızla rəqabət edə biləcək yalnız Həsən idi. Gülarənin böyük bir həvəslə birincilik qazanmaq istədiyi hər bir işi Həsən heç bir güc sərf etmədən asanlıqla həll edir və hamını ötüb keçirdi.
Xatirimdədir. Bir dəfə yaz imtahanlarının birində Gülarənin yarım saat əlləşərək həll edə bilmədiyi bir məsələni Həsən 5 dəqiqənin içində həll etdi. Bu zaman qız Həsənə kin və qəzəb dolu amansız bir nəzər salaraq təbaşiri əzib yerə tökdü. Çox vaxt Gülarə hardansa elə çətin məsələlər tapırdı ki, bizim başımız taqqıldayırdı. Lakin Həsən soyuqqanlılıqla məsələnin cavabını çıxardıqda, qız dərindən köksünü ötürər, alt dodağını dişləyərək, heç kəsin üzünə baxmadan çıxıb gedərdi. Mühazirədə oturduğumuz zaman, mən hiss edirdim ki, onun xəyalı müdərrisdən çox Həsənin ətrafında dolaşır. Əlini çənəsinə söykəyərək, oğrun baxışlarla onun hər bir hərəkətini, geyimini, qalstukunu, saçlarının vuruluşunu nəzərdən keçirirdi. Lakin mən bir dəfə də olsun Həsənin Gülarənin üzünə dik baxdığını görməmişdim. Şən və zarafatçıl olmasına baxmayaraq, o heç bir zaman bu qız haqqında danışmaz, onun tikanlı zarafatlarına heç bir cavab verməzdi. Bəzən bu qızın gözəlliyi haqqında söhbət düşdükdə, onun üzü birdən-birə tutular, qəti bir hərəkətlə dərhal söhbəti dəyişdirərdi. Bir dəfə hərbi təlim zamanı Gülarə 50 mümkün xaldan 44-ünü toplayaraq birinci yerə namizəd oldu. Onun bu müvəffəqiyyəti cavan oğlanları heyrətləndirdi. Bu vaxt haradansa Həsən gəlib çıxdı. Bayaqki küt susqunluq gürültülü bir canlanmaya çevrildi. Bircə Həsən qalıb, görək də Həsən tüfəngi al, deyə tələbələr oradan-buradan səslənirdilər. Uşaqlar Gülarəyə işarə ilə bir-birlərinə göz vururdular. Gülarə qızğın bir təbəssümlə Həsənə baxırdı. Həsən tüfəngi götürüb hər dəfə nişan alarkən, Gülarənin dodaqları xəfifcə tərpənir, ürəyinin döyüntüsü nazik paltarla örtülmüş döşünün tez-tez qalxıb enməsindən bilinirdi. Həsən dördüncü güllədə 35 xal yığdı. Araya dərin bir sükut çöktü. Tələbələrdən bəziləri yavaşca sivişdilər. Ehtimal ki, onun 44 xalı keçəcəyinə ümid etmədilər. Gülarənin üzü biraz açıldı. Gözləri şən bir həyəcanla parladı. O bir yerdə dayana bilmir, gah o yana, gah bu yana keçirdi. Doğrusu, burada mən də Həsənə ürək dirək verdim. Bu, deyəsən, ona biraz toxundu. Mülayim bir nəzərlə mənə baxdı. Ani bir nişanla gülləni atdı. Ura! Hamı birdən qışqırdı. Güllə tam 10 rəqəminin üstünə dəymişdi. Qəribə burasıdır ki, Həsənin Gülarə üzərindəki qələbəsi sanki hamının ürəyindən imiş. Şadlıq hamını bürüdü. Gülarə bu istehzalı gürültünü hiss etməyilmiş kimi qəribə bir təbəssümlə Həsənə baxırdı. Heç bir zaman xatirimdən çıxmayacaq bu baxış o qədər dərin mənalar, şəfqətli incə duyğular söyləyirdi ki, onları sözlə anlatmaq deyil, hiss etmək lazımdır. Mən gözəl qızın bu həzin və incə təbəssümündə, yaşla dolmuş gözlərində birinci dəfə olaraq qüruru qırılmış, bakirə bir qız könlünün pərişan, əzgin həyəcanını duydum. Qürurlu bir gəncin məğlubiyyətinin nə demək olduğunu hiss etdim. Hamı gənc qıza onun məğlubiyyətindən mülayimləşmiş zərif təbəssümünə kin və istehza ilə baxırdı. Sanki, hə, indi necəsən, demək istəyirdilər. Güya ki, Həsənin çirkinliyində bu yazıq günahkar imiş. Mən gözəl qızın o unudulmaz baxışında birinci dəfə olaraq çirkin dostuma qarşı mərhəmətmi, yanıqlıqmı, sevgimi bilmirəm. İncə, xoş bir şeyin titrədiyini və bunun xəfif bir ahla qurtardığını sezdim. Bu duyğu mənə həm xoş gəldi, həm də nə üçünsə izzət nəfsimə toxundu. O, bəlkə də bu qəhrəman, lakin çirkin oğlanın yerində gözəl bir gənc görmək istəyirdi. Yoxsa, bunun belə olmadığına təəssüf edirdi. Kim bilir, bəlkə də onun məğlub könlündə cilvələnən, aydın, şirin duyğular üzərinə
çirkinliğin kara bulutu çökürdü. Belki de genç kız bu soyuq, eybəcər buludu könlündən qovmaq əzabı çəkir, deyə düşündüm. Həsən ona yaxınlaşaraq üzünə baxmadan, pərt olmayın Gülarə dedi, bu tamamilə təsadüfi bir işdir. Gülarə boynunu azca sola əyərək şəfqət qarışıq bir növ istehzalı təbəssümlə doğrudanmı deyə kəlməsini xüsusi bir əda ilə uzatdı. Həsən heç bir cavab vermədən sakitcə uzaqlaşdı. Bu hadisə biz üçüncü kursda oxuduğumuz ilin baharında oldu. Bundan sonra Həsənin hərəkətlərində kəskin bir dəyişiklik əmələ gəldi. O, birdən-birə soyuq, sakit və fikirli oldu. Hiss edilmədən gəlib yerində əyləşir, dərs qurtaran kimi də harasa gedirdi. Demək olar ki, kimsə ilə danışmırdı. Gülarə də son zamanlarda büsbütün dəyişmişdi. Gözlərində kədər qarışıq, mülayim bir ifadə yaranmışdı. Fikri dağınıqdı. Artıq birincilik üçün atılıb düşməyən sakit bir qız olmuşdu. Mən hiss edirdim ki, Həsənin həmişə ondan qaçmasına baxmayaraq, Gülarə hər bir fürsətdən istifadə edib onunla danışmaq istəyir. Bəzən çox ehtimal ki, özünün də həll edə biləcəyi bir məsələni çətindir deyə Həsənə həll etdirir. Məzəli sözlərlə onu güldürməyə çalışırdı. Bütün bunlar bizə qəribə gəlirdi. Təəccüblə bir-birimizə bu nə işdir deyə soruşurduq. Bəzən hamımızın aciz qaldığı bir sualı Həsən öz sakit, şirin sözləri ilə aydın şəkildə izah etdikdə Gülarənin iri gözləri parlayır, müəllimin razılığı onun dodaqlarında isti bir təbəssümə səbəb olurdu. Əvvəllər də yaraşıqlı gənclərə qarşı o qədər də laqeyd olmayan Gülarə indi demək olar ki, kimsə ilə yaxınlıq etmirdi. Bir dəfə idman təlimi zamanı 5 kilometri hamıdan tez qaçıb birinci dəfə lenti qıran Həsənə baxan Gülarə özü-özü ilə danışırmış kimi, "Bax, əsl kişi buna deyərlər," deyə pıçıldadı. Eyni zamanda Həsənin qızarıb tərləmiş üzünə, qabarmış saçlarına baxaraq təntimiş bir hərəkətlə üzünü çevirdi. Əlində tutduğu çiçəyi dırnaqları ilə didib yerə tökdü. Mənə elə gəldi ki, o indicə hönkürtü ilə ağlayacaq. Mən çirkinlik buludu deyə düşündüm. Bir gün bərbərxanadan çıxdığımız zaman Həsən güzgüyə ötəri bir nəzər salaraq, "Ay Bahadır," dedi, "görürsən mən niyə bu qədər çirkin olmuşam?" Onun səsi boğazında titrədi. Mən birinci dəfə olaraq onun varlığında müthiş bir əzab duydum, çirkinlik əzabı. Nə ürəyinə malik olan bu cavanın belə bir duyğunun məngənəsində inləməsi ürəyimi dağladı. Uzun zaman heç nə söyləyə bilmədim. Nəhayət, "Nə boş şeylər haqqında düşünürsən, Həsən?" dedim. O gülümsədi. Ah, bu təbəssümdəki dərin, ümidsiz kədəri duysaydınız. "Nə etməli, ay Bahadır, mən də insanım, məndə də könül var," dedi. Mən bu sözlərdən tüklərimin biz-biz durduğunu hiss etdim. "Gedək bizə," dedi. "Ürəyim qısılır, biraz oturaq." Getdik. Açıq pəncərədən yaşıl bağlar, bürkü içində mürgüləyən təpələr görünürdü. Söyüd və qovaq ağaclarının açıq yaşıl, yüngül yarpaqları aramsızlıqla titrəşir, ləkəsiz göy qübbəsi qüruba yaxınlaşmış, günəşin zərif şüalarını udur, havada xoş bir sərinlik duyulurdu. Həsən yanağını şüşəyə söykəyərək çölə baxırdı. Üzünün çirkin cizgiləri solğun, həlim bir məyusluq ifadə edirdi. Bu hal yarpaqların sərin kölgələri ilə birləşir, əbədi və təbii görünürdü. Adam elə gəlirdi ki, onun könlündə dipsiz bir kədər dənizi var. "Niyə son zamanlarda belə olmuşsan, Həsən?" dedim. Üzü qüssə saçdı, nəzərləri uzaqlara getdi. "Səncə bəs nə cür olmalıyam?" dedi. "Əvvəlki kimi şən," dedim.
O təəccüblə mənə baxdı. Gözləri kinlə parladı. Doğrudanmı belə düşünürsən, dedi. İndiyə qədər haqqım olmadığı halda şənlik elədiyim bəs deyilmi? Arsızlıq nəyə lazımdır? Nə danışırsan, Həsən, dedim. Sən lap xarab olmuşsan. Bu sözlər heç sənə yaraşırmı? Çox təəssüf ki, belədir. Bu bədbinlik deyil, dostum, həqiqətdir. O əli ilə çölləri göstərərək, baxırsanmı, dedi. Dünyada hər şey öz gözəlliyindən bəhs edir. Hər bir canlı öz zahiri gözəlliyini nümayiş etdirir. Qəribədir. Bu budağa qonmuş o quşa bir bax. Gör bir döşün necə qabartmışdır. Sanki bir baxın. Görün mənim necə əlvan döşüm var demək istəyir. Nə olsun ki, dedim. O dərin bir nəfəs alaraq güzgüyə baxdı. Dodaqları nifrətlə əyildi. Onu demək istəyirəm ki, bu çirkinliklə mən dünyada kimə lazımam? Necə? Sən həyatı məgər gözəl simalarda görürsən? Yox, deyə uzadaraq fikrə getdi. Axşamın sərin yeli üzümüzü oxşayır, uzaqdan bizə doğru ağ bir bulud parçası üzür, yaşıl budaqlar yavaş-yavaş yırğalanır, insan könlündə xoş bir rahatlıq hiss edirdi. Səadətin yalnız üz gözəlliyində olmadığını bilirəm, deyə o arxayın bir ifadə ilə davam etdi. Ancaq nə edəsən ki, insan insandır. Bu canlı vücud da sevib sevilmək istəyir. İradən dağ kimi də olsa, yenə görürsən, bu tələblər səni sarsıdır. Çünki bu tələblərin təmini, həyatın mənası, gələcəyin yoludur. Ancaq onda yazıq olursan ki, bu yolda addım basmaq üçün sən özünü haqlı bilmirsən. O zaman sən özünü həyatın bir küncünə qısılmış, mənasız surətdə o yana bu yana əl-qol atan kimi görürsən. Dostum, sən bəlkə də burada məni tənqid edəcəksən, ictimai səadətdən danışacaqsan. Bu əlbəttə doğrudur. Lakin bir düşün, könlün təbii ehtiraslarını kim inkar edə bilər? Əgər bunu inkar etmək mümkün olsaydı, bu qədər çirkin bir sima ilə hasarlanmış könül heç nə ilə hesablaşmaq istəmir. Mən onu qandıra bilmirəm ki, bir düşün əzizim, bir təsəvvür et ki, xarici görünüşün Viktor Hugo'nun Quasimodasından da eybəcərdir. Sakit ol, lakin kimə deyirsən, hiss edirsən ki, sənin yazıq könlün də sevgiyə susayır. O da coşub daşmaq istəyir. Sən isə öz murdar simana baxıb, qəlbin bu gülünc tələbindən utanırsan. O, müthiş bir təbəssümlə gülümsədi. Nəzərləri yarpaqlarda dolaşdı. Günəş sönürdü. Bağlar tünd işıqlı bir görünüş alır, səmadakı bulud parçası getdikcə qaralırdı. Mən dedim, bilmirəm bunlar hardan başına doldu. Sən əvvəllərdə o qədər şən idin ki. Çünki məni təhqir etdilər. İzzət-i nəfsimi yaraladılar. Könlümü boş ümidlərlə təlatümə gətirdilər. Bu sözlərdən sonra o mənim qarşıma kiçik bir zərf atdı. Mənə vicdanla söz ver ki, bu barədə kimsəyə bir söz söyləməyəcəksən, deyə əsəbi surətdə gözlərimin içinə baxdı. Arxayın ola bilərsən, dedim. Zərfi açdım. İncə bir xətlə belə yazılmışdı. Həsən, bu məktubu özüm özümlə uzun mübarizədən sonra yazıram. Sizin geniş, nəcib qəlbiniz qarşısında tab gətirə bilmədim. Heç olmazsa, məni qınamayacağınızla təsəlli tapa bilərim. Əgər azca da olsa iradəm çatsaydı, bəlkə də yazmazdım. Birinci dəfə könlümdə duyduğum narahatlıq əvvəllər məni qorxutdu. Bunun nə demək olduğunu uzun zaman anlaya bilmədim. Bunun sevgiyə bənzər şey olduğunu özüm-özümə belə təkrar etməyə xeyli zaman cəsarət etmədim. Geniş qəlbiniz şirin bir yuxu kimi məni cəzb etdiyi zamanlar dırnaqlarımla sinəmi didərək hönkür-hönkür ağladım. Zənn edirəm ki, məni sizə bağlayan hisslər haqqında çox da düşünməyəcəksiniz. Ürəyinizə başqa heç nə gətirməyəcəyinizə əminəm.
Sizdeki yüksək qəlb mənim üçün dünyada hər şeydən qiymətlidir. Onu məndən əsirgəməyin. Məktubun axırında yazılmış Gülarə imzasını gördükdə mən gözlərimə inana bilmədim. Öz heyrətimi gizlətməyə çalışaraq, yaxşı da, burada nə təqqir var ki, dedim. Üzümə acı təbəssümlə bir nəzər saldı. Sanki anlamırsan, dedi. Nə olsun ki, mən də qız olsaydım, sənin kimi qəhrəman bir gəncdən keçməzdim, dedim. Paho, qəhrəmanlıq. Bəs bu sir sifəti hara qoyaq? Yox. Mən bunun necə sevgi olduğunu anlayıram. O öz hədəfində yanılmadı. Ən yaralı yerimdən vurdu. Görürsənmi? Məni sizə bağlayan hisslər haqqında çox da düşünməyəcəksiniz, deyir. Bunun nəyə işarə olduğunu anlamırsanmı? Yox. O öz gözəlliyinin qalibiyyət təntənəsini görmək istəyir. O mənim 46 xalıma qarşı 50 xal vurmaq istəyir. Sən necə düşünürsən? O məni necə sevə bilər? İnsafla danış. Hansı bir qız iyrənmədən mənə baxa bilər? Ah, insanın təbiəti. Sən nə qədər qəribəsən. Onsuz da şikəst olan bir oğlana belə istehza etmək, ürəyindən yaralamaq onun nəyinə lazımdır? Onun səsi həyəcanlı akkordlardan sonra birdən-birə titrəyib incələn musiqi kimi ötüb sustu. Mənə elə gəldi ki, Həsən öz şübhələrində bir az haqlıdır. Doğrudan da Gülarə kimi bir qızın Həsənə vurulması bir qədər təəccüblü görünə bilərdi. Gülarənin əvvəlki məğrurluğunu da nəzərə alsaq, bu şübhə daha da qüvvətlənirdi. Lakin qadın könlünün sirlərini kim olduğu kimi anlaya bilərdi. Əziz dostum, deyə əlavə etdi, sən məni bədbinliklə təqsirləndirmə. Lap uşaqlıqdan hər cür ahzara nifrət edirəm. 5 yaşındaykən gözümün qabağında 6 qardaşımı, atamı xəngəl kimi doğradılar. İllər boyu bir tikə çörək üçün anamın onun bunun qapısında paltar yuduğunu gördüm. 8 yaşında bir uşaq ikən əyaqyalın, soyuqda, boranda başqaları üçün quzu otardım. Aclığın nə olduğunu gördüm. Lakin ürəyimə ələm girmədi, dərd çəkmədim. İndi isə ürəyimdə qaynayan kədərin qarşısında durmağa iradəm çatmır. O başını bulayaraq söyüd ağacının yırğalının budağına baxdı. İstəyirsən, Həsən, dedim. Mən bu barədə o qızla bir danışardım. O fikrə dalaraq heç bir cavab vermədi. Foyedə Gülarəyə rast gəldim. Salamlaşdıq. Söhbəti hərləyərək Həsən məsələsinin üzərində dayandım. O maraqla, nə demək istəyirsiniz, dedi. Bilmək istəyirəm, siz doğrudanmı onu sevirsiniz? Onun üzü ciddi bir hal aldı. Özünə söyləmişəm, siz də bilmək istəyirsinizsə, bəli, sevirəm, dedi. Demək bu ürəkdəndir? Qəribə sualdır. Yəni, ürəkdən olmayan sevgi də var. Nə bilim, bəlkə burada siz bir növ. O, səbirsizliklə mənim sözümü kəsdi. Rica edirəm, heç nə düşünməyin. Şübhələrinizin haranı döydüyünü bilirəm. Güya ki, məhəbbət üçün ancaq qara gözlər lazımdır. Onun dodaqları istehza ilə büzüldü. Mənə elə gəlir ki, dedim, bunu bir fədakarlıq kimi də düşünmək olar. O, təntimiş, ağlar bir halda. Axı, siz niyə belə düşünürsünüz, dedi. Fədakarlıq hər nə qədər nəcib bir duyğu olmuş olsa da, unutmayın ki, könül xudpəsəndliyini də inkar etmək olmaz. Lazımsız bir fədakarlığı onun şəninə necə yaraşdırmaq olar? Yox, belə bir romantika nə ona, nə də mənə lazımdır. Sözlərinin axırını özü-özü ilə danışırmış kimi, Fikri dağınıq bir halda qurtardı. Bu vaxt gözəl bir gənclə Həsən qapıda göründü. Qızın baxışları soyuqluq və laqeydliklə gözəl gəncdən çevrilərək uzun zaman Həsənə zilləndi. Bu baxışda
nəvaziş və məhəbbətlə qarışıq nə isə üçüncü bir duyğu da sezilirdi. Bunun nədən ibarət olduğunu təyin etmək çətindir. Lakin bəzən acımaq və təəssüf duyğuları ilə taqətdən düşmüş sevgi belə bir baxışla şəfəqlənir. Onun üzü qürub edən günəş kimi solğun və həlim görünürdü. Bəzən şikəst oğluna baxan ananın da gözləri, dodaqları beləcə bir ifadə ərz edir. Könlünün dərinliklərində ahəstə-ahəstə yanıb tüstülənən bu duyğunu bəlkə də o gənc qız öz dili ilə söyləməyə cəsarət etməzdi. Həsən yenə də ona inanmadı. Özünə inanmamazlıq duyğusunun bu qədər hökmə malik olduğunu heç təsəvvür etməzdi. O, əsəbi hərəkətlərlə otaqda o yana bu yana gəzinir, tez-tez saçlarını ovuşdururdu. Yalan deyir, yalan. Axı, o gözəl qız nə üçün belə bir dramla əylənir, nə üçün? Bir neçə gündən sonra yay tətilinə buraxıldıq. Ayrıldığımız zaman onun gözləri yaşardı. Məni unutma, dedi. Üzümüzə gələn il Həsən gəlmədi. Sonralar onun Moskva Darülfununa dəyişilmiş olduğunu öyrəndik. Gülarə hiss ediləcək dərəcədə arıqlamış, sakit, eyni zamanda əsəbi olmuşdu. Biz demək olar ki, heç danışmırdıq. Nədənsə bir-birimizdən çəkinirdik. Mən buraxılış imtihanından sonra onu bir daha görmədim. Darülfünunu bitirdikdən təxminən 4 il sonra bir gün Bakıda küçə ilə getdiyim zaman birisi qolumdan yapışdı. Donub qaldım. Həsən, deyə qışqırdım. Qucaqlaşdıq. O da böyümüş, kökəlmiş, pəhləvan kimi bir oğlan olmuşdu. Siması indi əvvəlki qədər də çirkin görünmürdü. Adəti üzrə yenə də çox gözəl geyinmişdi. Gedək bizə, dedi. Yol uzunu onun indi Darülfünunda riyaziyyat dosenti olduğunu öyrəndim. Qapını açan, yaxşı geyinmiş, bir az yaşlı rus qadını oldu. Təxminən 3-4 yaşında gözəl qara göz bir oğlan uşağı sürətlə yüyürərək ata deyə Həsənin dizlərini qucaqladı. Mən uşağı görərək, demək sənin belə bir igidin də varmış, dedim. O biri otaqdan Həsənin anası gəldi, xoş gəldin etdi. Bütün bu illərdə onun əzəmətli siması demək olar ki, dəyişməmişdi. Yalnız geyimində biraz dəyişiklik vardı. İndi əvvəlki kimi döşlüyü yox idi. Çubuq əvəzində əlində uzun papiros vardı. Burada mı olursan, xala, dedim. Yox, dedi, uşaqları görməyə gəlmişəm. Nəvəsini yanına çağıraraq, günəşdən yanmış iri sümüklü əli ilə saçlarını oxşadı. Üzündə mehriban bir təbəssüm vardı. Maraq və intizar qarışıq bir həyəcan bütün duyğularımı bürüdü. Həsənin həyat yoldaşını görəcəyim fikri, bilmirəm, nə üçünsə mənə bir növ ürkək, utancaq bir his təlqin edirdi. Qəribədir, mənə elə gəlirdi ki, onun həyat yoldaşını görəcəyimdən Həsən utanacaqdı. Bir an tez çıxıb getmək istədim. Lakin bu dəqiqədə zəng vuruldu. Uşaq, anam gəldi, deyə sürətlə qapıya yürüdü. Uca boylu, dolğun gərdənli, ağbəniz, gözəl gənc bir qadın gülümsəyərək mənə yaxınlaşdı. Bu gənc qadın Gülarə idi.